başladım ofisant işləməyə, həm də oxumağa. Mənim arada bir qohumum var, o mənə deyir ki, sən hansı günlər keçib gəlmisən? 200 manata falan belə işləmiş bir notebook almışdım. Yadımdadır, günə $5 reklama qoymuşdum və o $5 təxminən səhifəyə 10-12 min adam gəlmişdi. İlk gəlirim 250 manat falan belə olmuşdu. Mənim dayım yoxdur ümumiyyətlə. Yəni mən elə hər şey sıfırdan özüm başlamışam. Mən Emil Bayramov, Epicentra şirkətinin rəhbəri. Şirkətimiz 2011-ci ildən başlayıb fəaliyyət göstərməyə. Mən özüm İsmayıl rayonunda doğulmuşam, Xəlli kəndində böyümüşəm. Həmin dövrün çətinlikləri məndən də yan keçməyib təbii ki. Orta məktəb oxuyan zaman repetitor yanına getmək üçün müəyyən çətinliklər var idi. Hardasa 4 fəndən o vaxt hazırlıq dövrü idi, amma mən bir fəndən gedirdim, bir fəndən də bir zülmlə pul çatdırırdıq, amma digər fənlərdən getməyə pul yox idi. Yaxın ərazidə ingilis müəllimi yox idi, başqa yerə gedirdim. Maşınsız falan çıxırdım yola, əl eləyirdim maşınlara. Gedirdim başqa kənddə hazırlığa gəlirdim. Həftədə 2 dəfə, 3 dəfə belə. Mən deyirəm sizə təxminən 2004-2005-ci illərdə o vaxt Məmmədin dövrü idi də belə bir Məmməd, bir Nizami. Gedəndə soruşurdular ki, məsələn, hara gedirsən? Deyirdim ki, belə hazırlığa gedirəm. Bəs sizdə yoxdur? Deyirdim, yox, bizdə ingilis müəllimi yoxdur. Ona görə düşəndə pul onsuz da belə yoxdur. Fikirləşirsən ki, əksər vaxt yəqin sən pulsuz apararlar da. O dəqiqədə istəyirdim ki, sual versin, mən deyim hara gedirəm, niyə gedirəm də ki, o pul verməyəsən deyə. Bəzən pul götürürdülər, bəzən götürmürdülər. Bir dəfə bir ağsaqqalla gedirdim, indi həmin dövr üçün mən onda lap balaca idim də, olardı bir 40 yaşı. Dedi ki, yəni bu boyda əziyyət çəkirsən, gedirsən, gəlirsən, sən mütləq bunun bəhrəsini görəcəksən. Uşaqlara verilə bilən ən yaxşı motivasiyalardan biri sən böyüyəndə böyük insan olacaqsan deməkdir. Yəni bunu deyəndə onlarda qəribə bir hisslərində hiss oyanır da, sanki həqiqətən onlar onu hiss eləyirlər, düşünürlər deyə. O mənə əlavə bir motivasiya verdi ki, mən əziyyət çəkirəmsə mütləq bəhrəsini görəcəm. O vaxt da bəhrəni sırf universitetə bağlayırdım mən ki, hazırlaşıramsa mütləq universitetə girəcəm. Bir də bir şey yadımdadır ki, artıq 11-ci sinifdə mən getdim rayonda, yəni şəhər mərkəz tərəfdə həm oxudum, həm hazırlaşdım orada. Onda artıq 4 fənin 4-ündən də hazırlaşırdım. Gecə yatmırdım, oxuyurdum, hazırlaşırdım. Bizim bir müəllimimiz var idi, coğrafiya müəllimi. Mən coğrafiyanı çox sevirdim ümumiyyətlə uşaqlıqdan. O yaxşı bir formul seçmişdi uşaq hazırlaşdırmaq üçün. Bizi bölürdü 2 qruplara. Biz 3-4 dost idik, bir yerdə gedirdik hazırlığa. Digərləri də başqa məktəbin uşaqları idi. Və bizim qrupda coğrafiyanı ən yaxşı bilən mən idim. Bütün suallara ən tez tapırdım, cavab verirdim. O müəllimin də mənə motivasiyası çox olurdu həmişə. Deyirdi, yəni fikir verin də, kənddən gəlib, özü hazırlaşmaq istəyir. Düzdür, məndən yaxşı oxuyan da var idi, söz yox, amma deyirdi, yəni onu qədər can atmırsınız. O bunu mütləq bəhrəsini görəcək. Həqiqətən mən 25 sualdan coğrafiyadan ən çox yazmışdım. 21 səhv eləmirəmsə düzüm var idi. Qarşıma çıxan istər müəllimlər olsun, istər insanlar olsun, həmişə yaxşı adamlar olub. Azərbaycan dil ədəbiyyat müəllimi var idi. Onun mənə ümumiyyətlə həyatda da çox böyük dəstəyi olub. İnsan kimi yetişməyimdə, böyüməyimdə onun yanına hazırlığa gedirdi. O tək məni yox, ümumiyyətlə indinin özündə də belə öz şagirdləri ilə həmişə dost olur və onları da çox gözəl motivasiya eləyir, öyrədir. Ondan sonra universitetə qəbul oldum. Çətin günlər keçdi, artıq arxada qaldı. Düşünürdüm ki, gördüm hələ çətin günlər bundan sonra başlayırmış. Çünki universitetdə sən şəhər mühitinə uyğunlaşmaq, yenə də burada kirayə qalmaq, aylıq xərclərin falan hamısı çətinlik yaradırdı. Birinci kursu bitirəndən sonra başladım işləməyə. Başladım ofisant işləməyə, həm də oxumağa. Eyni zamanda da mən öz ixtisasım üzrə əlavə də hazırlaşırdım. Azər reallıq olsa da hazırlaşırdım ki, ixtisasımın çox dərinliklərini bilim. Bu pulların hamısını çatdırmaq mümkün deyildi. Atam da usta olub. Məndə də ümumiyyətlə bu sahəyə oradan yəqin maraq yaranıb. O da pul məsələsində çatdıra bilmədiyinə görə mən özüm də işləyirdim, özümə kömək edirdim, dəstək olurdum özümə. Amma eyni zamanda mən işləyə-işləyə də müəyyən bir yığdığım əlavə pullarla, xırda məbləğlərlə özümü mükafatlandırırdım. Onu düzdür, özümü mükafatlandırmaq deməzdim. Qızıl alırdım. Məsələn, həmin vaxt nişanlı idim. Nişanlıma hədiyyə olaraq verirdim. Ya üzük, ya bilmirəm, 2-3 dəfə üzük olub belə. Qızıla yatırım edirdim o vaxt. Artıq 4-cü kursda gəldim, evləndim. 4-cü kursda evlənəndən sonra hərbiyə gedəsi oldum. Amma fikirləşirdim evlənəndə də öncədən ki, mən hərbiyə getsəm, ailə, hərbi, bunun da bir yolunu tapdım. Hərbiyə gedəndən sonra 3 aylıq kurs keçdim hərbidə. Müddətli həqiqi hərbi xidmətdə, hərbi qulluqçu kimi. Yəni leytenant rütbəsi aldım və ixtisasım üzrə də işləməyə başladım. Maliyyə xidməti üzrə. Özüm mühasibatlığı qurtarmışam və maliyyə xidmət rəisi kimi başladım işləməyə. Burada da üstünlük o idi ki, mən əsgər getsəm də, amma leytenant idim.
Mənim arada bir qohumum var, o mənə deyir ki, sən hansı günlər keçib gəlmisən, yəni hərbidə işlədiyində. Çünki mən yaşayırdım burada Babəkdə, hərbi xidmətə yer olaraq deyəcəm, yəni təxminən gedirdim müşfiq tərəfə də belə deyək. Evdən saat 6-7-10 dəqiqə işləmiş çıxırdım. Hərbi hissəyə 8-9-un yarısı çatırdım ki, rayona gedirəm. Elə bil ki, ora çox uzaqdır. Çünki 3 avtobus, maşın, metro dəyişirdim. Evdən çıxırdım, avtobusla gedirdim metroya, metrodan çıxırdım, bir avtobusla gedirdim. Oradan tərəfə artıq maşın yox idi, ya piyada getməli idim, 1 saatlıq piyada yol. Ora biraz tez gedib çatırdım ki, bizdən gedən zabitlərin kimin maşını var, onlar məni götürsünlər. İndi fikirləşəndə çox maraqlı gəlir, amma çox çətin günlər idi. Çünki onun qışı, soyuğu həqiqətən çətin idi. Elə olurdu ki, gözləyirdim, gördüm heç maşınlar gəlmədi. Yavaş-yavaş özüm gedəsi olurdum. Artıq bilirdim ki, mən müddətli həqiqi hərbi xidmətdəyəm və hərbi xidmətimin sonuna yaxın özümə iş axtarmağa başladım. CV hazırladım, göndərdim müəyyən yerlərə. O vaxtı əsas qarşıda olan istəyim hərbidən çıxandan sonra bankda işləmək idi. Çünki elə bilirdim ki, ən yaxşı iş həmin dövr üçün bank idi. CV-lər hazırladım, göndərdim banklara. Amma hərbi xidmətimi başa vurandan sonra dostum onda mebel işində idi. Mebel ustası idi və onun yanında işləməyə başladım. Müəyyən bir müddət işlədim. Eyni zamanda da məntiqdən də hazırlıqlara gedirdim ki, bankdan çağırsalar, bilirdim ki, məntiqdən imtahan vermək lazımdır. Tale elə gətirdi ki, 10 barmağı gəldi, mişara düşdü. Yəni mişar kəsdi 10 barmağın. Barmaq əməli başda açılmışdı. Bunu cərrahi müdaxilə ilə yerinə bağladılar, amma sonra işləmədi. O dostuna dedi ki, artıq belə yəni işləməli bir şey yoxdur, mən rayona gedirəm. Onda ona dedim ki, getmə, gəl biz birlikdə gedək bir showroom açaq, mebel işini orada görək. Dedi ona pul lazımdır. Dedim məndə var. Həmin dövrdə işləyirdim, maaşım var idi deyə yığmışdım. 2700 manat pul toplamışdım özümə. Ondan 200 manatın belə evə qoydum, 2500 manatı götürdüm. Ora 2 mebel yığdıq, bir mətbəx mebeli yığdıq, bir dənə də dolab yığdıq ki, yəni biz bu işləri görürük deyə göstərmək üçün. O vaxtı Həsən Əliyev, yəni İnqilab dediyimiz küçədə mebellər daha çox idi. Sırf ora hamı mebeli ora gəlirdi. Çox qəribə bir təsadüfdür ki, həm də mən ora gedəndə yer axtarmağa. İndi hal-hazırda mənim işimi görən memarım var da mənim memarım həmin dükanın sahibi idi. O adam artıq mebel sahəsini yekunlaşdırıb getmək istəyirdi bu sahədən. Mən də onun dükanını götürmüşdüm. Sonra illər bizi elə dəyişdi ki, 2012-ci ildən fırlandı, 2020-ci ildə mən onu təzədən memar kimi qaytardım. Yəni bizim dostluğumuz, münasibətlərimiz də var idi. Qaytardım yanıma ki, gəl bir yerdə işləyək. Açdı, başladıq işləməyə. Təxminən 5-6 ay orada işlədik. 5-6 ay ərzində də çox az müştərilərimiz olurdu. Orada işlədiyim müddətdə də çox qəribə müştərilərimiz olub. Biri xarici olub, biri belə, amma pul qazana bilməmişik həmin dövrdə. Elə aylıq arendanı ancaq çıxardırdıq. 6 aydan sonra başa düşdük ki, bunu davam elətdirə bilməyəcəyik. Çünki heç mən özüm qoyduğum pulu belə götürə bilməmişdim. Yadımdadır ki, atam mənə dedi ki, get öz sahənlə işlə də, yəni bu lazım deyil sənə. Ümumiyyətlə hər şeydə mənə çox güvəniblər evimdə, ailəmdə. Amma bu biznes həyatına başlayanda tərəddüdlər çox olub bizdə. İndi həmin vaxt üçün biznes istəməzdim ona. Yəni riskdir də, sadəcə addım atırsan nə olar deyə, göz yumulu, heç nə fikirləşmədən, planlaşdırmadan başlayırsan. Qrup qurtarmışam artıq, mebellər yığılıb. İstəyirəm ki, atam gəlsin, baxsın da ki, oğlum nə işlə məşğuldur. Demirəm, evdə də deyə bilmirəm ki, hə, niyə gəlib baxmırsan falan. Amma heç gəlmir də. Bir dəfə oldu təsadüfdən onun sahəsinə uyğun mənə iş təklifi gəldi. Dedim ki, atama, yəni istəyirsənsə yönləndirim sənə. Bir dəfə onda gəldi, baxdı və getdi. İstərsəməz o yaş dövrü elədi ki, lap nə qədər də ki, böyümüsən, 20 yaşın var, 22 yaşın var. İstəyirsən axı, gəncsən. İstəyirsən sənin elədiklərini kimsə görsün, sənə əlavə motivasiya versin. O vaxtı evdən elə şeylərə motivasiya verən yox idi. Yəni nə edirdim? Mütləq sənin başından vururdular ki, kəs bir tərəfə səndə alması deyil deyə. O vaxtı daha çox idi bu. İndi uşaqlar daha sərbəstdir. Mən həmişə deyirəm ki, indiki uşaqlar, indiki gənclər daha çox irəlidədirlər də. Çünki bizə necə deyirlər? Deyirlər ki, bizim dövrümüzdə, həmişə böyüklər necə deyirdi? Bizim dövrümüzdə. İndi mən o sözü heç vaxt istifadə eləmirəm. Ay nə bilim pul verirdin, qaç onu al, gəl, qaçıb gəlirdilər, sözə baxırdılar. Yadımdadır ki, bizə kimsə nəsə deyirdi, qaçıb eləyirdi. O elə eləyirdi. Bilmirəm qorxu idi böyükdən, yoxsa hörmət idi. Onun adını belə düz əməli tapıb demək də olmur. Buna həmişə deyirlər ki, o vaxt hörmət var idi böyüyə. Amma biz böyüdük və bu psixologiya bizdə çox təsiri pis olaraq qaldı. Niyə? Çünki həmişə fikirləşirsən ki, sən kiməsə sanki borcun var, bunu eləməlisən. Böyüdü deyə eləməlisən. O deyirsə mütləq olmalıdır. Amma insan sərbəst olanda, azad olanda, öz fikirləri olanda, qərarları olanda böyüdü, balacadır, fərqi yoxdur. Mən öz övladımın belə dediyini onun üçün önəmlidirsə, ən azı ona görə eləyərəm. Amma bizim dövrümüzdə belə şeylər təbii ki, yox idi.
Qaydaq öz iş tərəfimə 6 ay belə işlədik və gördük ki, alınmır. Biz pul qazana bilmirik buradan. Artıq oranı sonlandırmaq qərarına gəldi. O vaxtda da yadımdadır ki, 200 manata falan belə işləmiş bir notebook almışdım. Balaca bir notebook idi. Və orada hamı həmin dövrdə Facebooka tanışlıq üçün girirdi. Mən də elə tanışlar falan var idi. O heç, amma tanışlıq üçün girməmişəm də Facebooka. Orada bir səhifə yaratdım. Həmin dövr üçün onlayn mebel sifarişi idi. Səhifənin adı da. Çox qəribə, həmişə deyirlər ki, kuryoz bir adı var da, yəni onlayn mebel olmur da. Mən mebellər, şəkillər paylaşırdım, orada onlara like gəlirdi, rəylər gəlirdi. Mənə də maraqlı gəlirdi ki, insanlar bəyənir. Özdə o vaxtın çəkilişləri çox gülməli çəkilişlər idi hamısı. Yəni telefon yox idi də düz əməlli çəkmək üçün. Amma bir dəfə fikirləşdim ki, bu şəkillərdən hansı daha yaxşıdırsa, maraqlıdırsa. O tendensiya indi var. Seçirsən reklamda, strategiya qurursan, targeting qurursan, hansı yaxşıdırsa onu reklama verirsən. O vaxtda bunların heç birini bilmədən sadəcə seçdim ki, ən yaxşı şəkil hansıdır. Onu götürdüm, yadımdadır, günə $5 reklamı qoymuşdum və o $5 təxminən səhifəyə 10-12 min adam gəlmişdi. İzləyici gəlmişdi. Və özüm də şok olmuşdum ki, $5 bu qədər izləyici necə gələ bilər? Və 10 gündən sonra falan bir sifariş gəldi. İlk qarşıma çıxan insan hardasa yaxşı oldu, mənim üçün maraqlı oldu. Belə ki, bayaq dediyim kimi leytenantlıq dövründə işləyəndə mən xidmət rəisi olduğuma görə hesabat verirdim. O üst qurumun xanım əməkdaşının şəxsi evinə mebel yığası oldu. O məni tanımadı təbii ki, mən onu tanıdım. Yadımdadır, ilk gəlirim həmin vaxtı bir dolab yığmışdıq. Oradan 250 manat falan belə olmuşdu. İlk gəlir, o çox böyük məbləğ idi. Fikirləşəndə ki, cəmi $50 falan pul xərcləmişdim Facebooka bir həftə ərzində aşağı-yuxarı götürsək və o gəlir çox idi birinci dolab üçün. Ondan sonra yavaş-yavaş biraz da reklama daha çox pul qoydum, biraz da daha çox müştəri gəldi. Yavaş-yavaş müştərilər artdıqca artıq baxdım ki, adamlar cehizli mebellərin sifariş edirlər. Tək bir mətbəx deyil, dolab deyil, ümumi evin işlərini verirlər. Və sizə deyim ki, həmin dövrdə mebel sifarişi demək olar ki, az sayda idi, yox sayında idi. Hamı hazır mebellər almağa üstünlük verirdi. Və Facebookda heç kim reklama, heç kim deməzdim. Yəni 90% insan nə reklama inanmazdı, nə ora pul yatırmazdı, düşünməzdi belə bir şey yəni. Bəlkə də yeganə adamam ki, mebel sahəsində 2011-12-ci illər üçün deyirəm təxminən, böyük şirkətlər belə düşünmürdüm ki, Azərbaycanda mebelə Facebookdan satış eləməyə pul yatırsın. Orada mən satış görmüşdüm. Oyuncaq satırdılar, nə bilim, nəsə bir, hətta ağac satışı görmüşdüm, dekorativ ağaclar, amma mebel sahəsində demək olar ki, yox idi. Sonra yavaş-yavaş Facebook öz dövrünü verdi Instagrama, sonra Instagrama başladı, Instagramdan işlədi. Belə arxa planda da istehsalat tərəfin yavaş-yavaş qururdu. Həm aparatların alınması idi, həm böyüməyimiz üçün digər nə lazım idi, ləvazimatlar onları alırdıq, ustaların sayını çoxaldırdıq. Və onu deyim ki, həmin vaxtda da qardaşım da başqa şirkətdə işləyirdi və mən ona təklif etdim ki, gəl mənimlə bir yerdə işlə. Hətta aparatın birini ona verdim ki, sırf sən bu işi sən görəcəksən. O da orada başladı yavaş-yavaş işləməyə. Zamanla bizim birbaşa işimizin bir parçasına çevrilmiş oldu. Biz mebeldə evlərin, divarların əyriliyindən həmişə əziyyət çəkirdik və müştərilərlə də əksər vaxtı bunun problemini yaşayırdıq. Divarlar əyridir, mebeli yığırsan, usta gəlir, montaj zamanı qapıları tənzimləməyə gətirə bilmir. Ya kəsib tökür, ya nəsə eləyir. Nə qədər yaxşı mebel yığırsan yığ, gəlirsən bu hissədə axsayırsan deyə narazılıq qalırdı ortada. Və bu narazılıqları tam aradan qaldırmaqdan ötürü biz başladıq evlərin təmir hissəsini həyata keçirməyə. Amma bunun üçün artıq komanda lazım idi, böyümə lazım idi, bu işi bilən əsas adamlar lazım idi. Dizaynerlər, memarlar, mühəndislər. Belə bir-bir cəlb elədik onların hamısını. Bir mühəndis götürdüm işə. Sonra dizaynerim var idi, əlavə bir dizayner də götürdüm. Biz yavaş-yavaş böyümə uğrunda çalışırdıq, çaba göstərirdik və evlərin ilk təmir sifarişi ilə gəldi. Təmir işini götürdüm, komanda olaraq həyata keçirdik. Uğurlu da alındı. Zamanla mən baxdım ki, təmirdə daha çox uğurluyam. Çünki təmir hissəsini eləyirsən, bitirirsən, təmirdən sonra mebel yığanda daha çox insanlar səndən razı qalır. Onlara da rahat olur. Həm bir şirkətlə işləmiş olurlar, nə təmir ayrı axtarmır, mebel ayrı axtarmır. Bir də mebel ustaları gəlib deyə bilmir ki, divar əyri idi, ona görə mebeldə problem çıxdı. Bir də istehsalat və xidmət sahəsi ayrı-ayrıdır. Mən iki sahəni bir yerdə birləşdirmişəm. Təmir tərəfini xidmət nəzərdə tuturam, digər tərəf isə istehsalatdır. İstehsalat həmişə çətin olub. İstehsalatdan çıxardıb mebeli, aparıb müştərinin evinə yığmaq və onu razı salmaq biraz ağır məsələdir. Gətirirsən mebeli, yığırsan müştərinin evinə, orada problemlərin bir neçəsini görə bilirsən. Amma təmirdə bir problemləri görmə ehtimalın azalır. İkidə ümumiyyətlə təmir elədir ki, məsələn də sonluğun gətirib uğurlu çatdırırsansa, altyapında yaxşı işləmisənsə, orada problem olmuş olmur. Artıq belə deyim, bizim özümüzün böyüməyə ehtiyacımız oldu. Yəni biz istəsək də, istəməsək də baxdıq ki, böyüməliyik,
bu sahələrin hamısında işləməliyik. Mən bir işi görəndə həmişə onun ən yaxşısı olmasına çalışıram. Uşaqlıqda məndə bu xasiyyət var. Elə futbol oynayanda ən yaxşı olmağa çalışırdım. Sinifdə dərs oxuyanda ən yaxşı mən olmağa çalışırdım. Əgər hansısa bir sahəyə baş qoşmağa çalışırdımsa ən yaxşı mən olurdum və sadəcə xoşlayırdım da ki, məni kiməsə misal göstərirlər uşaq vaxtı. Həmişə mən gələndə voleybol oynamağa, məndən böyük uşaqlardan kimsə mütləq çıxardırdılar ki, hə, Emil gəldi oynamalıdır. Mən də onda balacaydım da, 7-8-də oxuyuram belə. Bir-iki dəfə uşaqlarla əsəbləşmişdi, məndən böyüklər demişdilər, bu nədir, futbol oynayırıq, sən gəlirsən bizi çıxardılar, voleybol oynayır. Gəlmə də sən bu oyuna həqiqi əsəb yaratmışdım o sayədə. Mükəmməl etməyə çalışıram hər şeyi. O qədər də yaxşı xasiyyət deyil, amma bunu həmişə etməyə çalışıram. Belə fikirləşdim ki, bunları da hamısını ən yaxşısını eləməliyəm ki, müştəri tam razı qalsın bizdən. Bu formada böyümək uğrunda, brendləşmək uğrunda, daha ideal olmaq uğrunda davam elədik.